Dəyərli dostlar, dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Sizlərə bu günləri Masazır qəsəbəsindən Mərkəzi Prospekt yolunun üzərindən çəkiliş edirəm. 5 mərtəbəli apartmanın 4-cü mərtəbəsində 52 kvadratlıq tam təmirli, remontlu mənzil çəkib sizlərə təqdim eləyirəm. Dəyərli dostlarımız, sanitar qovşaq, qonaq otağı, yataq otağı, gördüyünüz bütün qapıların hamısı təhvil veriləcək. Xırda para işlər qalıb, 52 kvadratlıq mənzildir, kupçalı olaraq 63 min manat təşkil edir dəyərli dostlarımız. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Girişdən sağda yerləşir evin mətbəx sahəsi. İstəyə uyğun olaraq ara kəsməni bağlaya bilərsiniz dəyərli dostlarımız. Kermaqranit olan sahələr istipolla üzlənilib, mətbəx sahəsi, dəhliz sahəsi və sanitar qovşaq. Mərkəzi giriş qapısıdır evin. Dəyərli dostlarımız, rozetkalar, sanitar qovşağın qapısı, qonaq otağı, yataq otaqlarının qapısı bir daha təkrar edirəm, təhvil veriləcək. Son tamamlanma işləri qalıb. Tam təchizat, sanitar qovşaq bütün aksesuarlarına kimi quraşdırılıb, hazır bir vəziyyətdədir. Ev sahibinin əşyaları evin içərisindən götürülüb, təmiz olaraq tərtəmiz boş sahə sizlərə təhvil veriləcək. Mərkəzi prospekt yolun üzərində 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Eyvan sahəsinə keçid etmək mümkündür. Eyvandan mərkəzi prospekt yolu sizlərə təqdim eləyirəm. Qoşa Araz marketlər deyilən əraziyə çox yaxın bir ərazidə yerləşir. Düşdünüz binadan mərkəzi prospekt yoldasınız. Məktəb, bağça, bütün iaşə obyektlərinə yaxın bir ərazidə 52 kvadratlıq mənzil havayı bir qiymətə, dəyərli dostlarımız, 63 min manata təqdim olunur. Real müştərilərə evimizin qiymətində endirim olunacaq. Səhifəni bəyənib takip etməyi unutmayın. Dəyərli dostlarımız, hər gün səhifədə yeni-yeni evlər satışa çıxarılır və paylaşılır. Pəncərələrin qarşısını heç bir mane tutmur. Mərkəzi prospekt yola baxır. İstilik sistemi kombidir, kombinin xətlərinə kimi çəkilib, tamamilə hazır bir vəziyyətdədir. Geniş bir şəkildə qonaq otağı ilə sizləri tanış eləyirəm dəyərli izləyicilərimiz. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Bu evlə bağlı hər hansısa bir sualınız olarsa, buyurub zəng edə bilərsiniz. Sağ olun, sağlıqla qalın.